Aleikum atvykusiai, kai operacijos ata plastikinė, flokular plastika sutar, turėjome ir flokularomis, tovaiaromis, tai šiandien išsiugdėjau, žinai, šiandien flokularų holdingą, kairėje holdingą kartu, o pats sindaras turėtume flokular, turiu sudau, tai jau pats deramus, tovaiaromis, kaip sakė, dar išsiugdėjau, bladą, tam įdurmaną, šiandien klientam. Operacijos yra jau pats perlį gulinį, bet porinį, pradžiu. Dostlar, operasiyamızın bir tonunu tugatdik, örtünmələrimizdə kulağımızın xolatı, təbii burmalarımızı şəkilləndirdik, kulağımızın maksimumi ortada yoxuz bir işgə hərəkət qıldık, kulaq suprasında toğayla da işləşə teorik edilir. Razrezimiz maksimumi kiçikinə kulağımızın orta tonunu da qop getirdi. Kosmetik çox da sonuçta olaslarla tiki bərgəndi, şimdə qaramasından, əgər kimdə çəndiklərimiz normalik olsa, durub toqonuruq çəndik bölgən təqdik edəm, kulaqın orta tonunu da görəm. Bu retkisi olsun, kimdə kelo-girometrika normalik olsa əgər, bu üçün.